Baş sponsor Omega Hospital. Sponsorlar Kapadokya Restoran. Gəncə İnkişaf Təlim Tədris Mərkəzi, Viona Mebel Salonu, Şəfa İstisu Sağlamlıq Mərkəzi, İdeal Ucuzluq Ticarət Mərkəzi bir gün proqramını təqdim edir. Bu gözəl 2023-də yeni ildə bir gün proqramı özəl bir yeni buraxılışını hal-hazırda Kanal SN efirində təqdim edir. Bugün xüsusi bir buraxılış olacaq. Yalnız gözəl təbriklər və özəl də gözəl bir ifa olacaq gözəl sənətkarlarımızın öz nəğməsi ilə. Xalqımıza bayram yaraşır. İnanırıq ki, xalqımız üçün hər şeydən əvvəl təbii ki, Azərbaycan xalqı üçün, bütün həm yerlilərimiz üçün, həm vətənlərimiz üçün düşərli oğlar öz xoş qədəmləri ilə gəlsin. İnanırıq ki və ümid edirik ki, 2022-ci ilin bütün uğursuzluqlarınızı geridə qoyacaqsınız və 2023-cü ildə xoş günlər, xoş nailiyyətlər məhz sizin üçün gələcək. Məhəmməd Musayev, siz hər zaman, hər bir ifalarınızla nöqtə qoymuşsunuz. Doğrudan da sizin ifalarınızı hər kəs sevərək dinləyir. Və bugün nə xoş bizə ki, böyük bir sənətkarı bu efirdə, bugün, bu yeni ildə görmək elə ən böyük arzuların biridir ki, biz sənətkarı canlı görürük. Öz efirimizdə də təbii ki, öz ifalarıyla. Bu yeni il, o birisi yeni illərdən fərqli bir ildir. Ona görə fərqlidir ki, bir zəfər çalmış bir ölkəyik. Şükürlər olsun ki, torpaqlarımız işğaldan azad olub. Bütün xalqımıza əmin-amanlıq arzu edirəm. Dövlətimizin daha da qüdrətli olmağını arzu edirəm. Arzu edərdim ki, bu 2023-də yenə vətən sevgisi, xalq birliyi daima güclü olsun, həmişə həmrə yolaq bir olaq. Yerimiz mübarək olsun. Sibay Bakur restoranın təqdimatında yeni şənimiz davam edir Kanalisin efirində bir günün xüsusi bir konsert buraxılışı, yeni buraxılışı. Təbii ki, bu məkan, bu restoran adı kimi fərqlidir. Bakıda sevilib seçiləndir. Çünki Azərbaycan və Avropanın ən gözəlləri səmaları məhz bu məkanda təqdim olunur. Qiymətə çox sərfəlidir. Xidmət yüksək səviyyədədir. Bir sözlə, yəni bu məkanı kimlər seçirsə, təbii ki, peşman olmurlar. Çünki bu məkanda hər şey gözəldir, mükəmməldir, 5 plusdur. Bir sözlə, gəlin hər bir gözəlliyi yaxından görün. Təşəkkürlərimi bildirirəm Sibay Bakur Esana. İndi Amil Nuri, gözəl bir ifası, gözəl bir insan və illərin dostu. Bu yeni ildə bizim proqramımızda öz nəğməsi ilə qonaq gəlib, amma nəğmədən öncə gözəl də təbriklər olmalıdır. Mən də bütün tamaşaçılarımızı və yaxud da ki, qonaqlarımızı salamlayıram. Allahdan bizim müzəffər xalqımıza gözəl yeni il diləyirəm. Qoy 2023-cü il bütün xalqımız üçün gözəl olsun inşallah. Suya dönüp bakma, eş kralı vuttur, öz sonuna çıkma, eş kralı vuttur.
alqışlar sədası altında Maya xanım, gözəl müəllimə, gözəl xanəndə və gözəl anam və uzun illərin səmimi dostu. Bugün bizim bir gün proqramında qonaqsınız. Bakıda özəlliyi ilə seçilən Sibay Baku restoranının gözəl bir səhnəsində. Allah sizdən razı olsun, Emin. Çox şad oldum bugün. Çoxdan da görmürdüm sizləri. Və bu efir vasitəsilə bizlərə imkan yaratdınız. Azərbaycan xalqımızın, evladlarının ürəkdən təbrik edirik və biz nə qədər ki şəhid verdik bu illəri, onların ailələrinə Allahdan baş sağlığı arzu edib, səbir diləyib, onların qarşısında baş əyirik. İnşallah 23-cü ilə sülh bayramı olsun, dünyanın hər yerində sülh olsun, heç vaxt müharibə olmasın, pandemiyasız, qəzasız, bəlasız, xətasız il keçirtməyi bol ruzi ilə sevinə-sevinə, ürəkdən hamı bir-birin ürəkdən təbrik eləsin. Xoşamsan Tural, necə də əhvalıyam? İnanıram ki, yola saldığımız 2022-də necə ki işlədin,
yeni mahnılar, yeni klip 2023'e devam eder. Çok sağ olun Emir Məllim, size teşekkür ederim. Beni güzel bir verişe davet ettiniz. Büyük sənətkarımıza Allah canı sağlığı versin. Efirdə əyləşən bütün tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyirli olsun. İnşallah 2023-cü il sizlərə düşərli olsun. Bol bol ruzi bərəkət arzu edirəm. Allah hər kəsi mehriban eləsin inşallah. Yeni istifadə verilmiş Kapadokya ailə bilisanı sizə təqdim edirəm. Türk, Azərbaycan və dünya mətbəxinin ən ləziz və göz oxşayan təamları. Karaoke, banket zalı 50-60 nəfərlik canlı musiqi həftədə 3 gün olmaqla sizlərə təqdim olunur. Ünvan, Gəncə Şəhər Akademik Həsən Əliyev küçəsi 45-47, telefon 055-640-59-59, çatdırılma xidməti mövcuddur. Viyana Mebel Salonu artıq Gəncədə. Azərbaycan, Türkiyə, Rusiya istehsalı olan dəbli və zövqlü, keyfiyyətli, yataq və qonaq yumuşaq mebel dəstlərini ən səhvəli qiymətə yalnız və yalnız Viyana Mebel Salonu əldə edə bilərsiniz. Nəqdi alışlarda 30% endirməniz var.
İndi al, 2 ay sonra ödə. 18 ayda iş faizli kredi kampanyasına Miami Mobil Salonu'nda start verildi. Miami Mobil Salonu'na alınan bütün mebellər ünvana çatdırılma və quraşılma tam ödənişlidir və 2 ilə zamanət verilir. Klinikamız 2012-ci ildən fəaliyyət göstərir. Bu ildən isə yeni ünvanda fəaliyyət göstəririk. Klinikamızda həm cərrahiyyə bölməsi, həm poliklinik xidməti fəaliyyət göstərir. Rengin, kompüterli tomoqrafiya, müasir həm kliniki, bioloji, laboratoriya. Ultrasəs müayinəsi, gastroenteroskopiya müayinəsi, ekokardiografiya, kardiografiya, stomatologiya şöbələri fəaliyyət göstərir. Gəncə İnkişaf Təlim Tədris Mərkəzini gəlin yaxından tanıyaq. Məktəbə qədər hazırlıqlar, ibtidai sinif hazırlıqları, 5-7-ci siniflər üçün təkmilləşdirmə, 8-9-10-11-ci siniflər üçün buraxılış və blok fənləri üzrə hazırlıqlar, magistr hazırlıqları, dövlət qulluğu hazırlıqları, rəssamlıq, gimnastika, rəqs, karate-deo məşqləri, gitara dərsləri, ingilis-fransız dilləri üzrə danışıq kursları, IELTS hazırlıqları, mental aritmetika. Aylıq sınaq imtahanları keçirilir, sınaq imtahanlarında yer tutan tələbələr hədiyyə və xüsusi endirimlərlə təltif olunur. Ünvan, Gəncə şəhər, Heydər Əliyev prospekti 179. Azər İttifaq, Qələbə parkının yanı, telefon 055-405-78-44. İdeal Ucuzluq Ticaret Mərkəzi Gəncə şəhərində yeni bir ünvanda. Ən dəbli və zövqlü Türk geyimləri İdeal Ucuzluq Ticaret Mərkəzində. Klasik və sport üslubunda qadın və kişi geyimləri yalnız və yalnız İdeal Ucuzluq Ticaret Mərkəzində ən səfərli qiymətə əldə edə bilərsiniz. Yüksək keyfiyyətli, tərkibində 100% pambıq olan özbək geyimləri sizə çəki ilə təqdim olunur. Uşaq, qadın və kişi geyimləri ən səfərli qiymətə İdeal Ucuzluq Ticaret Mərkəzində. Zövq, dəb və keyfiyyət, səfərli qiymət bunların hamısı bir arada İdeal Ucuzluq Ticaret Mərkəzində. Ünvan, Gəncə şəhəri Atatürk prospekti 405. Göranbar rayonu Göran qəsəbəsi Şəfa İstitutu Sağlam Mərkəzini sizə təqdim edirəm. Keçmişdə cinli su kimi tanınan, indi isə Şəfa İstitutu Sağlamlıq Mərkəzi kimi fəaliyyət göstərən minerallarla zəngin kükürdlü su vannaları qəbul etməklə psoriaz xəstəliyi, pullu dəmirov, müxtəlif dəri xəstəlikləri, saç tökülməsi, ginekoloji xəstəliklər, prostatın müalicəsi, osteoxondroz, duzlaşma, revmatizma, oynaq ağrıları, sinir ağrıları, bel və ayaq ağrılarından təbii yolla azad ola bilərsiniz. Həmçinin sağlamlıq mərkəzində zəli ilə müalicə, masaj, hər növ fizioterapiya, otel və kafedə xidmətinizdədir. Ünvan, Göran 4 yolu, Yevlax istiqaməti. Telefon 055-377-88-07. Şəfa İstitutu Sağlamlıq Mərkəzi. Günəş kimi yenidən həyatınızı canlandıracaq. Söz var ki, bir kəlmədə 1000 məna verir, amma bugün ehtiramın hər bir sözündə 1000 məna olacaq.
sizlere minnettarım dəvət üçün. Respublikanın çox dəyərli, çox hörmətli, çox nüfuzlu sənətkarı, nəhəng sənətkarı, böyük sənətkarı ifadənizdə də eşitdim, doğru vurğuladınız, karife sənətkar. İstəyərdim bir alqışlar səsləndirək Respublikanın xalq artisti Niyaməddin Musayevin şərəfinə. Və bir təşəkkürüm də, bir alqışlarımız da istəyirəm gəlsin əməkdar artistimiz, hər birimizin fəxri, dəyərli sənətkar Neftçala balası Zakir müəllim Əliyevə. Bu dünyada elə ölkə yoxdur ki, çağırıb can desinlər, ölkə nədir ki, heç bölgə yoxdur, çağırıb can desinlər. Azərbaycan deyəndə məcbur qalıb düşmənlər də can deyir, dönüş çıxıb gözümdən düşənlər də can deyir. Azərbaycan yerdə deyir, göydə can. Bax, biz hər birimiz arzu edirik bu vətənin, bu torpağın, bu dövlətin hər bir qarışında, hər bir ocağında, hər bir ünvanında həmişə musiqi dolu günlər bəxş olunsun. 2023-cü ilimiz də düşərli olsun. Bütün xalqımızı təbrik edirik, sizlərə də minnətdarıq dəvətinizsin. Bax, gəncdir, amma ürəyə doğulu. Sən doğrudan da bilirəm ki, artıq mən sən burada kəşf elədim ki, sənin apardığın məclislər necə gör, sambalı, necə mənalı, necə maraqlı olur. Bəli, proqramımız davam edir. Bir gün proqramının yeni buraxılışı harada Simay Bakur restoranının təqdimatında, Tanlisin efrində və təbii ki, bu yeni ildə yenə ən xoş arzularla bizi izləyənlərə arzu edirik və inşallah bu yeni ildə təbii ki, digər bölgələrə artıq qonaq olacaq, yenə də maraqlı bir macera bir gün yaşayacaq. Təbii ki, həmkarım Amirə xanımla bir yerdə. Necə də əhval-ruhiyyə Amirənin? Emin, necə olmalıyıq? Gözəl məkanda, gözəl ifalar eşidirik, bir-birindən rəngarəng ifalar, hər şey əla. Tək öz səsi ilə sənətdə davam etdirmir. Eyni zamanda gələcəyə maraqlı, istedadlı gənclər yetişdirir bir müəllim olaraq, bir Azərbaycan xanım olaraq. Və mən təbii ki, ilk dəfə mən bu xanımı öz efirimdə gördüm, nə xoş mənə. Bənövşə xanım Qarabağlı, elə adı kimi tam gözəl, gülərli, sevilən bir xanımdır. Səsi, sənəti və təbii ki, bugün öz efirimizdə nəğməsi ilə qonaqdır, amma nəğmədən öncə gözəl bir təbrikləri işləyək. Mən də bütün tamaşaçılara salamlayıram və dəyərli sənətkarlarımızı salamlayıram. Bu gözəl bayram münasibətindən də bütün Azərbaycanımızı salamlayıram və təbrik edirəm. Bir sürü
eşkimize. Köydeşi kuşlar nelme koştular bizim o iç eşkimize. Sevgimiz gelmesin Allah'ım göze, bizi çok görme birbirimize. Sevgimiz gelmesin Allah'ım göze, bizi çok görme birbirimize. Boşa çınarlar şahit oldular bizim o iç eşkimize. Köydeşi kuşlar nelme koştular bizim o iç eşkimize. Sevirəm, ondan ötürü ölürəm. Baxıb gülür üzümə, nazilayır bilirəm. Özü də bilir sevirəm, ondan ötürü ölürəm. Baxıb gülür üzümə, nazilayır bilirəm. Candı bu qız, mənə dərmandı bu qız. Divanə edir, sənə çoxdandı bu qız. Candı bu qız, sənə dərmandı bu qız. Divanə edir, sənə çoxdandı bu qız. Evləri yol üstüdür, kəməri bel üstüdür. Evləri yol üstüdür, kəməri bel üstüdür. Çox gəlib keçmə burdan, deyərlər ki dostudur. Ay Cəmo, ay Cəmo, ay Cəmilə, Cəmilə. Çox gəlib keçmə burdan, deyərlər ki dostudur. Ay Cəmo, ay Cəmo, ay Cəmilə, Cəmilə. Ay Cəmo, ay Cəmo, ay Cəmilə, Cəmilə. Ilə hamınızı ürəkdən təbrik edirəm. Əziz soydaşlarımız, bütün dünyada yaşayan soydaşlarımız, varlasız deyirəm, hər birinizin ailəsinə ruzi, bərəkət, səadət arzu edirəm. Hər birinizə sağlamlıq arzu edirəm. Əsas 2023-cü il hamısının düşərli olsun. Ümumi musiqi aləmi üçün, Azərbaycan mədəniyyətinə düşərli olsun deyirəm. Bütün müğənnilərə necə deyim, ruzlar bol olsun. Hər kəsin repertuarında yeni-yeni nəğmələr inşallah ki ərsəyə gəlsin. O cümlədən özümə də arzu edirəm. Gözəl nəğmələr xalqımıza təqdim eləyək. Müzik
gətir toxuyuram. Darxıram, darxıram, darxıram sənsin. İnan ki, ay gözəl, darxıram sənsin. Darxıram, darxıram, darxıram sənsin. İnan ki, ay gözəl, darxıram sənsin. Yeni istifadə verilmiş Kapadokya ailəvi restoranı sizə təqdim edirəm. Türk, Azərbaycan və dünya mətbəxinin ən ləziz və göz oxşayan təamları. Karaoke, banket zalı 50-60 nəfərlik canlı musiqi həftədə 3 gün olmaqla sizlərə təqdim olunur. Ünvan, Gəncə Şəhər Akademik Həsən Əliyev küçəsi 45-47, telefon 055-640-59-59, çatdırılma xidməti mövcuddur. Viyana Mebel Salonu artıq Gəncədə. Azərbaycan, Türkiyə, Rusiya istehsalı olan dəbli və zövqlü, keyfiyyətli, yataq və qonaq yumuşaq mebel dəstlərini ən səhvəli qiymətə yalnız və yalnız Viyana Mebel Salonu əldə edə bilərsiniz. Nəqdi alışlarda 30% ədək endirməniz var. İndi al, 2 ay sonra ödə. 18 ayə dək faizli kredit kampaniyasına Viyana Mebel Salonu start verildi. Viyana Mebel Salonu alınan bütün mebellər ünvana çatdırılma və quraşılma tam ödənişsizdir və 2 illə zəmanət edilir. Hüseynov Niyaz Piroğlu, Omega Klinikasının baş həkimiyəm. Klinikamız 2012-ci ildən fəaliyyət göstərir. Bu ildən isə yeni ünvanda fəaliyyət göstəririk. Klinikamızda həm cərrahiyyə bölməsi, həm poliklinik xidməti fəaliyyət göstərir. Rengin, kompüter tomoqrafiya, müasir həm kliniki, bioloji laboratoriya, ultrasəs müayinəsi, gastroenteroskopiya müayinəsi, ekokardiografiya, kardiografiya, stomatologiya şöbələri fəaliyyət göstərir. Müzik
Gəncə İnkişaf Təlim Tədris Mərkəzini gəlin yaxından tanıyaq. Məktəbə qədər hazırlıqlar, ibtidai sinif hazırlıqları, 5-7-ci siniflər üçün təkmilləşdirmə, 8-9-10-11-ci siniflər üçün buraxılış və blok fənləri üzrə hazırlıqlar, magistr hazırlıqları, dövlət qulluğu hazırlıqları, rəssamlıq, gimnastika, rəqs, karate-do məşqləri, gitara dərsləri, ingilis-fransız dilləri üzrə danışıq kursları, IELTS hazırlıqları, mental aritmetika, aylıq sınaq imtahanları keçirilir, sınaq imtahanlarında yer tutan tələbələr hədiyyə və xüsusi endirim lərlə təltif olunur. Ünvan: Gəncə şəhər, Heydər Əliyev prospekti 179. Azər İttifaq Qələbə parkının yanı. Telefon 055 405 78 44. Gölanbar rayonu Gölan qəsəbəsi Şəfa İstisu Sağlam Mərkəzini sizə təqdim edirəm. Keçmişdə cinli su kimi tanınan, indi isə şəfa istisu sağlamlıq mərkəzi kimi fəaliyyət göstərən minerallarla zəngin kükürlü su vannaları qəbul etməklə psoriaz xəstəliyi, pullu dəmirov, müxtəlif dəri xəstəlikləri, saç tökülməsi, ginekoloji xəstəliklər, prostatın müalicəsi, osteoxondroz, duzlaşma, revmatizma, oynaq ağrıları, sinir ağrıları, bel və ayaq ağrılarından təbii yolla azad ola bilərsiniz. Həmçinin sağlamlıq mərkəzində zəli ilə müalicə, masaj, hər növ fizioterapiya, otel və kafedə xidmətinizdədir. Ünvan: Göran 4 yolu, Yevlax istiqaməti. Telefon 055 377 88 07. Şəfa İstisu Sağlamlıq Mərkəzi. Günəş kimi yenidən həyatınızı canlandıracaq. İdeal Ucuzluq Ticaret Mərkəzi Gəncə şəhərində yeni bir ünvanda. Ən dəbli və zövqlü Türk geyimləri İdeal Ucuzluq Ticaret Mərkəzində. Klasik və sport üsulunda qadın və kişi geyimləri yalnız və yalnız İdeal Ucuzluq Ticaret Mərkəzində ən səfərli qiymətə əldə edə bilərsiniz. Yüksək keyfiyyətli, tərkibində 100% pambıq olan özbək geyimləri sizə çəki ilə təqdim olunur. Uşaq, qadın və kişi geyimləri ən səfərli qiymətə İdeal Ucuzluq Ticaret Mərkəzində. Zövq, dəb və keyfiyyət, sərfəli qiymət, bunların hamısı bir arada İdeal Ucuzluq Ticaret Mərkəzində. Ünvan: Gəncə şəhəri, Atatürk prospekti 405. Gözəl bir xanımım, həm nazlıdır, həm duzudur. Gözəl də ifaçıdır. Təbii ki, Səlay xanım adı ilə artıq bu incəsənətdə, şov biznesdə seçilir. Mən də istəyirəm ki, elə bu yeni il buraxışımızda bir gün olaraq, bir dəfə olsun mənim qonağım olsun. Bugün çox gözəl geyinmişsiniz. Elə konsertin tam səhnəsinə uyğun, ağ rəng hər zaman gözəl bir rəng olur. Elə həyatınız hər zaman ağ olsun, yeniniz mübarək olsun. Təbii ki, Səlay xanımın da bu yeni ildə böyük-böyük layihələr düşünür. Yaradıcılığınıza uğurlar arzuluyuruq. Gözəl ifanızı eşitmək üçün səbirsizlənirik. İnanıram ki, izləyiciləriniz də sizin musiqiniz hansı mahnını ifa edəcəyinizi səbirsizliklə gözləyir. Gənc müğənnimiz elə qar qızı libasındadır. Çox təşəkkür edirəm. İlk öncə sizi təbrik edirəm. Verilişiniz təzədir, uğurlu olsun, xeyirli, düşərli olsun və mən də bütün təbriklərə qoşuluram. Bu yeni il sizə uğurlu və düşərli olsun. Sınıbsa bir də sənə inanmazlar Məndə hər şey yolunda gedir Yaxşıyam, narahat olma məndən Sən gör salamatlımı gedib maraqlan Çatlayan divarlarla Məzlumnahından qorx, Allahdan qorx Vermə bir də boş-boş ümidlər birinə Sən sevgidə heç bir qayda bilməz Peşmançılığın fayda verməz Nə məni ağlına, nə də adımı gətir dilinə
gözlerimin yaşların arın arın tesbir edin elemin yağışların bu septim elinle açıp gittiğin yaralara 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 her gün aynı söz bahaneler eşitip duyacağım ahı daha neler kalbim sınan şişer el vursan sen yaralarım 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 gözlerimin yaşların arın arın tesbir edin elemin yağışların bu septim elinle açıp gittiğin yaralara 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 her gün aynı söz bahaneler şişen el vursan sen yaralarım, yaralarım, yaralarım. Seni artık baş başa bıraktım gözümden salan yalanlarla. Artık hisler ölüpse kalbim sınıpsa bir de sana inanmazlar. Ben de her şey yolunda gedir yakşıyam narahat olma menden. Sen gör salamaklığımı gedip maraklan çatlayan divarlarla. Mezlumun ahından kork Allah'tan kork verme bir de boş boş ümitler birine. Sen sevgide hiçbir kayda bilmez peşmançılığın fayda vermez. Ne beni aklına ne de adımı getir diline. Gözlerimin yaşların arın arın tesbir edin ele bil yağışların tuz septim elinle açıp gittiğin yaralara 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 her gün aynı söz bahaneler eşitip duyacağım ahı daha neler kalbim sınan şişer el vursan sen yaralarım yaralarım yaralarım. Gözlerimin yaşların arın arın tesbir edin ele bil yağışların tuz septim elinle açıp gittiğin yaralara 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 her gün aynı söz bahaneler eşitip ahı daha neler kalbim sınan şişe el vursan sen yaralarım yaralarım yaralarım. Bura elə bir sənətkarları çağırıbsan, dəvət edibsən ki, həqiqətən də deyir, ağac bar verəndə başını aşağı əyir. Həqiqətən də yəni artıq öz sözünü demiş, öz imzasını atmış bu sənətdə sənətkarlarımız burada necə də sadədimin, necə də gənclərlə səmimidirlər. Bugün Niyaməddin Musayev və Zakir Əliyev tək ifa üçün gəlmir efirə. Gənclərimizə efir mədəniyyəti, geyim mədəniyyəti, stol mədəniyyəti, danışıq mədəniyyətini onlara öz hərəkətləri ilə göstərir və onlara təbliğ edir ki, baxın, biz də siz kimi gənc olmuşuq və bugün bu şeyləri görüb özümüzdə qəbul edib və bugün bu yerə sahib olmuşuq və sənəkli olmuşuq. Thank you.
arzu edelim ki, her bir bizim soydaşlarımızın arzusuları çin olsun. Sağlam, xoşbaxt həyat yaşayaq. Və 2023-də də bizim də bir gün proqram olaraq yeni-yeni maraqlı bölgələrə səyahət edək, maraqlı bir proqram təqdim edək, orada bir macəra doğru yaşayaq. Düzdürmü? Amirə xanım, ümumiyyəcə, bax, 2023-də sənin üçün bilirəm ki, düşərli oldu. Düzdür? 2023-də 365 gün səni gözləyir. Bu kimi bugün də hər bir həftənin bir gün proqramı olaraq hansı yeniliklər edəcəksən və hansı bölgələri artıq düşünmüsən ki, bu yeni ildə yeni bölgələrə bir səyahət edim, o bölgənin tarixini, mədəniyyətini, adət-ənənəsindən və yaxından tanış olum. Emin, çox gözəl vurğuladım. Doğrudan da biz həm bir gün proqramı layihəsi çərçivəsində həm gəzirik, həm öyrənirik, həm də həqiqətən də vətənimizi tanıdırıq. Sanki bölgələrimizi, regionumuzu yenidən kəşf edirik və hər dəfəsində də yeni bir şey öyrənirsən. Doğrudan da, yəni, məlumatlanmaq, gəzmək, əylənmək və bunların hər ikisini paralel görmək, Emin, çox zövq vericidir. Doğrudan da, yəni, bir gün proqramında çox zövq alırıq və inanırıq ki, tamaşaçılarımız da, mən yeni qoşulmuşam, Emin, bu bir gün proqramına, amma inanıram ki, 2023-cü ildə daha çox şey görəcəm və regionumuzla bağlı daha çox məlumatları tanıdacaq. Həm insanını, həm təbiətini, həm o zəhmətkeş insanının əlinin bəhrəsini. Bir gün proqramı olaraq bölgələrə səyahət edirik və təbii ki, səfərimiz davam edir hər həftə olduğu kimi və 2023-də gözəl bir yeniliklər olacaq bir gün proqramında. Baş sponsor Omega Hospital. Sponsorlar Kapadokya Restoran. Gəncə İnkişaf Təlim Tədris Mərkəzi, Viona Mebel Salonu, Şəfa İstisu Sağlamlıq Mərkəzi, İdeal Ucuzluq Ticarət Mərkəzi bir gün proqramını təqdim etdi.